tez-tezdən ac qarına, boş mədiyə yediyiniz və faydalı hesab etdiyiniz bir çox qidalar əslində səhər yeyilməməlidir. Medisinas səhər yeyilməsi məsləhət bilinməyən, dietoloqların qara siyahısına salınan qidaları təqdim edir. Sitrus meyvələri, limon, portağal, mandarin, kivi və s. Səhərlər şirəsini içmək, ac mədiyə meyvəsini yemək, hətta dəbdə olan səhərlər portağal şirəsi belə sən demə zərərliymiş. Ac mədiyə düşən sitrus meyvələri onun serili qışlasını qıcıqlandırır, turşu balansını pozur, allergiya verir, mədədə səpkilər yaradır. Eləcə də yenicə oyanan və gecə təmizləmə işini bitirmiş qaraciyəri səhər tezdən sitruslarla yükləmək olmaz. Ac qarına portağal şirəsi mədə qasireti üçün qısa yoldur. Sitrus meyvələrindən öncə mədiyə sıyıq, çörək və s. kimi qidalar daxil olmalıdır. Banan. Bananda yüksək dərəcədə maqniy olduğu üçün o ürəyi aktivləşdirir. Amma səhər tezdən banan yemək kalium, maqniy balansını pozur. Ona görə ac qarına banan yedikdə insan gün boyu əzgin olur. Çiğ tərəvəz. Arıqlayacağım, faydalıdır deyə səhər yeməyində çiğ tərəvəzləri bol etmək zərərdir. Qastrit və xora çiğ tərəvəzin turşu təsiri ilə artacaq. Onlar mədə divarını yeyir. Yoğurt. Bu faydalı dietik qidanı da ac qarına yemək olmaz. Çünki yoğurt faydalı bakteriyalarla zəngindir. Orqanizmə isə səhər tezdən əlavə bakteriya yükü lazım deyil. Yoğurdu günorta və ya axşam yeyin. Soyuq içkilər. Soyuq su, içki, şirə mədə divarını soyudur, yeyilən qidaların həzmini çətinləşdirir, gün ərzində narahatlıq verir. Şirniyyat. Araşdırmalara görə 45 yaşdan sonra diabetdən əziyyət çəkən insanların əksəriyyəti səhərlər şirniyyat və şəkərli qidalar yeyən adamlardır. Səhər tezdən mədəaltı vəzi kifayət qədər insulin sintez etmək gücündə deyil. Ona görə səhər ac qarın şirniyyat vəzi üçün ölümcüldür. Qəhvə və kafeinli içkilər. Səhər qəhvə içmək olar. Amma yeməkdən sonra ac qarına qəhvə mədə və qaraciyər üçün xoş deyil. Mədəaltı vəz isə qəhvəni xoşlamır. Əgər bu qaydalara əməl etsəniz, mədə və qaraciyərinizi qorumuş olarsınız.